Təbrik edirəm səni bu verilişi. Mən də birinci dəfədir bu verilişdə oluram. Can-cana mansı, hamı deyir ki, can-cana mansın mən oxumuşam. Bir müğənni var, Vüqar adlı ifaçıdır. Vüqarla indi biz burada hörmətli tamaşaçılara canlı bağlantı eləyəcəyik. Çünki Vüqarın dilindən eşidəsiniz ki, Vüqar deyir ki, mən oxumuşam bu ifanı. Amma real doğrudan can-cana mansın kim oxuyub, siz? Bilirsiniz, Azər müəllim, o can-cana mansın oxumayan adam yoxdur. Yox, ifaçı kimi... Oxumayan adam yoxdur. Amma hamının o telefonda, maşınlarda, disklərdə, belə toy şənliklərində qoyulan imenno yəmin can-cananı bəli, mən oxumuşam. Azər müəllim, bu can-cana mansını oxumayan adam o bir dəyə qız vermirlər. Artıq belə bir şey adı dəyinə çevirir. Yeri gəlmişkən, Cavidan, ata da olmuşsan. Təbrik edirəm səni. Təbrik edirəm, Cavidan. Bir daha salam. İlk öncə mən... İlk dəfə daha popüler mahnım gecəmiz mahnısı tərtəmiz belə deyirlər. Amma belə 50-yə yaxın mahnım var. Yəni onların içində... Ən çox yadda qalan gecələr tərtəmiz. Ən çox yadda qalan olub. Yəni digər mahnılar da var ki, biraz olub popüler, amma o dərəcədə olmuyub. Əsasən ondan tanımışam. Üzeyir olacaqdır bizim efirimizdə örmək tamaşaçılar. Sadəcə olaraq Üzeyir Moskvadadır. Biz onunla əlaqə saxladıq, İdrislə əlaqə saxladıq. İdris onun işlərini görür. Üzeyir üzürlü səbəblərə görə qərar aldı. Yəni ki, çox biz də üzüldük ki, Üzeyir olmadı. Çünki Üzeyirlə burada bağlı bir mövzumuz da var idi. Yəni Üzeyir gündəmdədir, siz də gündəmdəsiniz mahallar. Amma belə bir mövzudan başlayacağım. Mövzumuz belədir. Ara mahalları oxuyanlar, incimeyin məndən. Hər hansı bir tanınmış ifaçı toyda bu mahnı oxuyur və deyir ki, ara mahnısıdır. Güyədə. O ara mahnısı ilə, adı çəkilən mahnı ilə oxuyur, pul qazanır. Amma bunu oxuyan ifaçıların müəlliflərini tanımırlar. Nədir fikriniz? Yəni yolda sizi görüb tanımıyorlar. Sən Özür müəllim, deyirlər. Valla, Allahın da olsun. Burada çox proqramlarda olmuşam, çox yəni toylarda olmuşam. Deyirlər oxumuruq. Xalq artistləri belə. Deyil, hansı xalq artistinin adını çəkə bilərsən ki? Məsələn, Səməd Səmədov. Bu yaxında da xalq artisti adı alıbdır. Səməd Səmədovdur. Faiq Ağayev. Sizin can-canan mahnısı ifa edir. Bəli, bəli. Can-canan mahnısının pis mahnı deyək ki, o Kitay muğamı üstündə deyək ki, o da bizim Qədim Şuhur muğamımız üstündədir. Sadəcə olaraq bir də sözləridir, Azər müəllim. Sadəcə olaraq bir də sözləri. Sözləri də mənə necə çatıbdır, mən də elə də oxumuşam. Bəs niyə görə can-canan mahnısını oxuyur, deyir ara mahnısıdır? Ona pul qazanır, o mahnıdan pul qazanır toyda. Allah, hamısı qısqançlıqdır. Sizə qısqancıq edin. Bəli, mahnı popüler olur. Mənə bir dəyə müğənni, popüler bir müğənni yaxınlaşdı, digər bir kanaldır. Mənə dedi ki... Kim, kim? Adını demək istəmdim. Bəs mənə dedi ki, güldü bir az orma. Dedim, bax, nəyə gülürsən? Ki, bəs... Bəs şeydir, bu mahnı, mən 50 min pul xərcləyirəm mən cüya bu popüler olmaq üçün, mən belə-belə tutuzdura bilmirəm, sən bir dənə palatqada bir mahnı da oxumusan. Bu, yəni mahnıdır da, bunu sevilirsə bu nə ara mahnısıdır ki? Bax, belə bir şey deyəcəm. Niyə hansısa məşhurun, məsələn, Aygün Kazımovanın, Brilliant Dadaşovanın, Zülfiyyə Xanbabayanın, hətta Röya Faiqin mahnıları, dillər əzbəri olur və səsküyə səbəb olmur. Amma can-cana, gecələr, sonra qəşəng-qəşəng, bu dəqiqə dillərdədir. Bu mahnılar niyə görə bəs bu telefonlarda, hətta Moskvaya zəng edirsən, zəngim sellərdə var. Nədəndir? Doğrudur. Siz nəbzi tutmuşsunuz, yoxsa nədir? Xalqın seçimidir də. Bu da papaq altında elə müğənnilər yatır ki, valla bizim show business hamısı pulla əlaqədardır. Kimin pulu var, qalxır uca zirvəyə. Andol Allaha kimsat elə müğənnilərimiz var ki, bizimki gözəl səssi, gözəl talantlı. Maliyyə cəhətdən imkanı yoxdur, qabağa gedə bilmir. O da bir Allahın yeryüzündə seçdiyi öz bəndələr ki, var ki, Allah-Tala heç bir insanın zəhmətini itirməz, yerdə qoymaz. Görsən, Allah-Tala bizlər də ona təkan verə bilməsək, bizim şov-biznes əhli də onlara təkan verə bilməsək, Allah özü təkanını verir onlara. O, mahnının gözəl bir yerindən ifa gəlsin. Bir dənə musiqidən versin zəhmət olmasa. Lənkaran istedadıyam, bu yurdun fəxri adıyam. Mən də talış ustadıyam, qəşəy, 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 qəşəy.
Vətən damarımda qanım, mənim candan əziz canım, yaşayır Azərbaycanım. Qəşəy, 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 qəşəy. Eşq olsun sizlərə. Anar qardaşımız, bax bu Vüqar Deyfəli can canadır, yan yanadır, böyür böyürədir. Bu mahnıları oxuyurlar da. Yəni bu reallıqdır. Elədir. Yan yanana eşmişəm, dalalara eşmişəm. Bakavoy da var ha, bakavoy yəni öyle şey. Bu mahnılar bizim milli Azərbaycan mədəniyyətinin, mədəniyyətimizin, musiqimizin önə getməsidir, irəli getməsidir. Yoxsa bu bir bizi musiqimizi uçuruma aparan bir şeydir. Yox, Azər, mən belə deməzdim. Valla bu xalqın fikri ilə gəlin oynamayın. Bu Azərbaycan xalqı haqqın haqdan ayıran xalqdır. Valla bak bunu yani ben her yerde hakkı hakkın haktan ailen haktı. Ya öyle deme. Bu hak bu eğer bunu bu mahnını istiyorsa dəxli yok deyir can can olsun bir var ay can yanmış deyirler ay belə belə belə. Gördün indi Manaf Ağayev show biznesdə dur başda oturur. Ama o demek deyir ki xalqın fikrini bölmək olmaz. Xalqın fikrini bölmək olmaz. Yani kardeşim sana bir söz deyim de durun ya bu zıpırtılını saxlayın bir dakika ya. Bu can canada bir kupleti eksi yokum sen. Moğam olarak istəyirəm ben sana çatdıram. Yani Azərbay çok özür dilerim istəyirəm. Buyur buyur. Liya şoru ver kardeşine tez ol. Yani şey olarak. Can canadır can canayım. Çalma. Kurbanam Azərbaycanayım. Yani sözlerin belə deyif eləmiyorlar. Bizim cənub zonadan ləvəngini koyurlar badım cana. Lazım ya. Yani bunu biraz daha da təkmilləşdirib yeniliyə eləyə bilərdiniz. Elə olardı. Mən demirəm ki, mən Cavidan qardaşım bayaqlarım deyir ki, mənə uydu töldə. Deyir ki, Anar, bu mahnı bəlkə də deyir, aranjman eləsəydin, super də, yani sözlərin əzadını. Valla bu tutmayacaqdı. Valla tutmayacaqdı. Belə olub ki tutubdu. Özü də ki qaldı ki bunun sözü bu Sivaslıyam dağlıyam deyəndə o da bizim Türkiyədə də düzdür. Qardaş, mahnı da var İstanbuldan nar gələ. Bu gün üçün də xalq mahnısı kimi yatır min bir mahnı kitabında. Qardaş, yəni o deməkdir ki o bayağı mahnıdır. Orada da İstanbul sözü var da. Sivas İstanbul ne fərqi var? Elə deyil Üsməlim. Ama ben əlavə eləyərdim Üsməlim. Bu mahnı Anar bəy Türk mahnısıdır. Bəli, Türk mahnısıdır. Bu mahnı Ceylanın mahnısıdır. Ama orada cancana demir, camcama deyir. Yani bu orada camcama deyir. Yenə deyirəm, Azər, bu mahnını mən yazmamışam. Mən də bəstələməmişəm. Bu mahnını heç mənim oxumağa fikrim də yox idi. Sadəcə olaraq, mən oxumuşam, bir kuplet oxumuşam bu mahnını. Yani o təsdiq də var, bunu təsdiq də eləyə bilərəm də o mahnını. O mahnını mən bir kuplet oxumuşam. Yani bu mahnı tutub, mən oxuduğum o mahnıdır. Yoxsa mən demirəm bu mahnını, mən yaratmışam. Yox, mən sözlərini yazmışam. Xeyr, mənə necə satıb, elə oxumuşam, insanlar da elə qavrayıb. İnarsan Azə, bir dəmi şey deyim ki, toyda zakaz verirlər, can-cananı, mən oxuduğum candı. Oxuyuram, valla effekt, elə deyirlər ki, həmin o qulağa yatanı istəyirlər də, o qulaq onu arayır. Mən bəzi bir şeylər eşitmişəm, faktlar deyim sizə, sübut olaraq yoxdur. Bəzi toylarda elə bir adamlar toyu tərk eləyib ki, məhz can-canan mahnısına görə. Yox, valla, mən eləsinə də düşmüşəm. Can-cana İran tənənlərinə pis mahnıdır. Yox. Ha? Yox. İkisi də bir gündədir. İkisi də bir gündədir. Yəni, yaxşıdır. Bir sualı verim. Hansısa bir məşhur sənətçi yazmışsınız mı mahnı, bəstələmişsiniz mi, satmışsınız mı? Talib. Mənə təklif olunub, yəni istəyiblər mənə mahnı. Kim? Gəlmişdilər, mən Adır Qafarzada, mənə studiyam var, Səs Əzərbaycan studiyası, oradaydı. Baxdı mahnılarıma, dedi, istəyərdim sənə bir mahnı oxuyum. Ancaq hələ ki, biraz öl albomumu işləyirəm, ona görə vaxtım yoxdur. Yəni, amma belə istəyənlər olub. İndi yenidən qayıdırıq Üzeyir mövzusuna. Üzeyir, deməli, yatır, yuxuda bir mahnı görür. Daha doğrusu, ad fikirləşir, bir söz fikirləşir, durur səhər onu yazır. Olur mahnı, adını da qoyur, olur mahnı. DJ-mizə xahiş edəcəm Üzeyir mahnılarının qısa-qısa 10 saniyəli mahnıları eşidəyin. Allah bu nə dala, bu nə dala. Efirdir, brat, efir. Allah bu nə dala, bu nə dala. Efirdir, brat, efir. Vəziyyətim əladır mənim, vəziyyətim əladır mənim, vəziyyətim əladır mənim. Burada stop eləyə, Cavidan buyur. Azər, mən bir şey demək istəyirəm. Mən çox xahiş edirəm. Gəlin hamımız can-canan mahnısını bir ürəkdən alqışlayaq. Çox xahiş edirəm. Alqışlayaq.
Allah, yani belə baxanda doğrudan deyirəm. Yani bu mahnı Cancana mahnısı hardasa biraz insanların daha çox toyda el şənliklərində hardasa zövqünə oxşuyur. Yani bu efir mahnısı deyil. Toyda düyündə lazım olur ama valla belə biri var belə adam əsəblərindən oynayan bir mahnılar olsun. Bir də var ki belə deyəndə məni səncə əsəblə oynayan mahnılardır. İndi qayıdacaq yenidən davam eləyəcəyik. Yox, bir dəqiqə. Cavidan Cancana mahnısı doğrudan da bu işlənmiş versiyadır. Yəni bütün kanallarda bunu araşdırdılar. Biz bunu üzərində durmuruq Cancana. Sadəcə olaraq sizi qonaq kimi dəvət etmişik ki bu tərzdən olan mahnılardır. Aydın da belə. Avrasiya ulduzusan, Avrasiyada bütün türk dünyası sənə baxırdı. Türk dünyası olan tutaq ki səhnədə oxsaydın bu mahnını Cancana'nın mahnısını. Belə götürək. Anlar, incimə bizdən. Cancana'nın oxusaydın. Səncə irəliyərdi mi növbəti mərhələyə? Mən elə gəlir ki, haradasa... Real çox, yəni inciməsində qardaşım mənə. Mahnı demirəm pis mahnıdır. Azərbaycanda toy səviyyəsində işlənilən mahnıdır. Yaxşı mahnıdır. Amma orada, məsəl üçün, mənim üçün çox iradlar olardı. Görmək istəmirəm səni, daha görməyəcən sən də məni. Bu deməkdir ki, sən əlvida. Daha sındırat canın ömrəni artıq. Görmək istəmirəm səni, daha görməyəcən sən də məni. Bu deməkdir ki, sən əlvida. Telefon da zəng gəlir. Bəşə götürəsən telefonu. Təşəkkürlər də. Bilirəm kimdir mənə zəng edən. Hansı bir mahnısından ifa edə bilərsiniz ansamblimiz? Yo, real, real fikir ver. Revan ifa edə bilərsənmi? Ya o tərzi başqadır. Gələndə diz qalaydı. Tərzdən uyğun gəlmir amma nəsə bir çalışaq ki, çünki efirdə qulasını. Yo, mən deyirəm, çalğıçılar bacarır mı? Onu soruşuram. Yo, bacarmırlar ama çalışarlar. Kardeş, toydur. Gəlirəm zakas eləməyə. Üzeyrim bir mahnısını çalışırım. Buna bağladım, ümit var mı mən? O benim olmalıdır, ama bilsin. Kulunu ver, bir şeydir, nəsə bir verir. Buyurun. Doğru dürüst meyxana desəydi bu Üzeyir, yəni daha çox yəni yadda qalardı və mən şəxsən mən öz fikrimə deyirəm, mənim daha çox böyük sayğım olardı. Yəni meyxana yəni deyən yəni qardaşlar var ki, meyxana deyirsən doğrudan adama yəni xoş gəlir. Amma bu belə yəni musiqili meyxana. Məncə o yaxşıdır. Vallahi, yəni, açıq deyirəm. Valla arxaca danışmağa səbəb. Üzünə lazım eləsə deyirəm. Yəni kişi arxadan danışar. Yəni, xeyr, yəni mən... Gəl, o da qardaşımızdır. Yəni, yox, mən heç şey demirəm. Yəni, sadəcə olaraq, qardaş, bir dəqiqə qoyun, mən cümlə baxıra çatdırırım. Başla, çatdır. Yəni, yaxşıdır. Bildiyiniz kimi mən telaparcıyam, eyni zamanda production rəhbəriyəm. Hər zaman fərqli görünməyə xoşlayıram, istər idman, istər klasik formada. Tez-tez iş adamları ilə görüşürdüm. Amma bir neçə ildir ki durmadan tökülən saçlarım mənə əməlli başlı kompleksi salmışdı. Müxtəlif vasitələrdən istifadə edirdim, amma heç nə ürəyimcə deyildi. Ta ki, FBM İstanbul Klinikasını tanıyana qədər. Qadının arzusu evlad sahibi olmaq, ana olmaqdır. Mən də yenicə dünyaya gələcək körpəmin sağlamlığını məhz Nərgiz klinikasına etibar etdim. Güvəndim, inandım və 9 ay ərzində burada müayinədən keçdim. Biz Müsali xanımda hamiləlik müayinəsi zamanı döl'ün 4D rejimində müayinə elədik və burada biz göbəkciyəsində hər hansı bir arteriya venasında qan təchizatının normal olmasını, ürək vurğularının kardiogramasının çıxmasını, vurğunun sayını, 4D rejimində döl'ün üz quruluşunu həyatı göstərişini qeyd eləmişik. Bütün aparılan bu hamiləlik müayinəsini biz burada diskə yazıb qeyd eləyib veririk. Bura Nərgiz klinikasıdır. Təbii üsullarla müalicə mərkəzi. Sağlamlığınız tam güvənlə buradakı həkimlərə etibar edə bilərsiniz. Təmiz xalı, xalçaların cəmi bir günə ünvandan təhvil alınıb çırpılması, tam müasir avadanlıqla yuulması, xüsusi şəraitdə qurudulması və ünvana çatdırılması, yumşaq mebillərin, stulların sifarişlə mənzildə tam fərqli təmizlənməsi, telefon 012 511 1121, təmiz xalı. Avi Production təqdim edir. Baş sponsor FBM İstanbul Klinikası. Sponsorlar: Nərgiz Tibb Mərkəzi, Aztürk Aman İnşaat Şirkəti, Təşkilatı dəstək Bəyzadə Restoranı, Bir Aşov reklamlardan sonra davam edəcək.